Ölkəmizdə ilk dəfə laboratoriya şəraitində mikrolonal çoxaltma üsulu ilə istehsal olunan vegetativ klon çatlaqları sahəyə köçürülüb. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə çəyirdəkli meyvə bitkilərinin calat qatları normal boya və kök sisteminə malik olduğu üçün açıq sahəyə uyğunlaşması uğurlu keçəcək. Bu bitkilərin ən böyük üstünlüyü virussuz olmasıdır. Qeyd edək ki, Azərbaycanda ilə ərzində ümumilikdə 5 milyon ədəd tumlu və çəyirdəkli meyvə tinginə ehtiyac var ki, bunun da böyük hissəsi məhz xaricdən gətirilirdi. Müasir meyvəçilik əsas tələblərindən biri calaqaltılardır, hansı ki vegetativ klon calaqaltıları deyilir. Bunlar Garnem GF677 və s. Bu calaqaltılar üzərində calaq edilmiş meyvə tinkləri 3-cü il məhsula düşür, 5-ci il artıq qoyulan bütün xərcləri çıxarır. Məhsulun keyfiyyəti bazar tələblərinə tam cavab verir, yəni rəngi parlaq olur, ölçüləri iri olur və standart olurlar. Artıq bir gün göstərdi ki, özümüz də bunu istehsal edə bilərik və idxalın qarşısını ala bilərik.